Müğənni Murad Sadıq xəstəxanaya yerləşdirilib. Primetime.az xəbər verir ki, bu barədə sənətçi Instagram səhifəsində məlumat yayıb. Murad qeyd edib ki, bir neçə gün əvvəl xəstəxanaya aparılıb. Salam dostlar, hər vaxtınız xeyir olsun. Bugün bütün gecəni yatmamışam, halım yaxşı olmuşdu. Nəfəs problemi olmuşdu və diafragmayı bilirəm, mədəmdə var. Orada problemini yaşayıram. Bütün həkimlərimi, xəstəxanım bütün həkimlərimi təşəkkürümü bildirirəm, məni bu vəziyyətdən çıxartdılar. Amma çox efirlər çox idi, çıxmalı idi. Amma təəssüf olsun ki, hələ ki efirlərə çıxa bilməyəcəm. İnşallah sağalanda sizlərlə görüşəcəm. Hamıza can sağlığı, çünki ən əsası can sağlığıdır. İnşallah can sağlığı olsa hər şey olar. Öpürəm sizləri dostlar, özünüzə yaxşı baxın. Ən son xəbərləri Primetime-ımızın YouTube kanalında izləyin. Xəbəri anında və doğru ünvanında əldə etmək üçün kanalımıza abunə olub videolarımızı bəyənin.